Bu ilin yanvar fevral aylarında xarici vətəndaşlar Azərbaycana əsasən qeyri-turizm məqsədi ilə səfər ediblər. Hesabat dövründə ölkəyə dünyanın 123 ölkəsindən 72 min əcnəbi və vətəndaşlığı olmayan şəxs gəlib ki, bu da illik müqayisədə 5 dəfəyə yaxın azalma deməkdir. Turizm sektorunda gözlənilən azalma Azərbaycanın qeyri-neft sektorunun ixracında müşahidə edilmir. Belə ki, hesabat dövründə qeyri-neft sektoru üzrə ixrac illik müqayisədə 11,3% artıb. Yanvar-fevral ayları ərzində Azərbaycanın ümumi ixracı 2,8 milyard ABŞ dolları təşkil etmiş. Qeyri-neft sektoru üzrə ixracımız isə 333,1 milyon ABŞ dolları olmuşdur ki, bu da ötən ilin müvafiq dövrü ilə, yəni 2020-ci ilin yanvar-fevral ayları ilə müqayisədə təxmini olaraq 11,3% daha çoxdur. Ötən illərdə əsasən Türkiyə Cumhuriyyəti ilk beşlikdə yer alsa da, əsasən birinci mövqədə Rusiya Federasiyası yer alırdı. Artıq həm yanvar ayında 2021-ci ilin, o cümlədən indi yanvar-fevral aylarında Türkiyə Cumhuriyyəti ixrac partnerlər arasında birinci yerdə, ikinci yerdə Rusiya Federasiyasıdır, üçüncü yerdə İsveçrə Konfederasiyası, dördüncü yerdə Gürcüstan, beşinci yerdə isə Amerika Birləşmiş Ştatlarıdır.